Hörmətli YouTube kanal izləyicilərimiz, Masazır kəsəbəsində 2 nömrəli məktəbə yaxın bir məsafədə sizə belə 2 mərtəbəli, 4 otaqdan ibarət 3 sotun daxilində inşa edilmiş, biri çox geniş bir həyətə malik olan evimi təqdim edirəm. Evimizin sənədləri tam qaydasındadır, tam notarial qaydada alqı-satqıya yararlı sənədi var. Qaz, su, işıqı daimi, kanalizasiya, mərkəzi kanalizasiya xəttidir. Həyətin sol tərəfində gördüyünüz kimi torpaq saxlanılıb ki, gələcəkdə burada ağac tökülə bilər olsun. Bir hissəsinə isə kamet döşənilibdir. Bu kamet döşənilən hissəyə tam sərvez şəkildə 4 maşın daxil olur. Burada həyətə suyun axımı üçün trap nəzərdə tutulubdur. Yerdən gördüyünüz kimi kürsülüdür. Kruk qoşa daşla inşa edilib, mərtəbə arası monolit betondur. Bünövrak karkaz betonla ibarətdir. Belə bir xarici görünüşü var. Evə qalxan pilləkən ağla ilə izlənilibdi. Bir daha evimizi, xarici görünüşünü təqdim edirəm. Evə gələn küçə tam asfaltdan ibarətdir. Evin yaxınlığında hazırda yerləşən böyük məktəblərdən biri yerləşir. Kondi aparatı burda quraşdırılacaq. Elektrik xətti, qaz xətti gördüyünüz kimi çəkilibdi. Hal-hazırda evin birinci mərtəbəsinin dəhlizinə daxil olduq. Baxın belə bir Təhlizi var. Sağdan ikinci mərtəbəyə qalxan pilləkən yerləşir. Kanalımıza abunə olun ki, hər yüklədiyimiz yeni ev videolarıyla tanış ola biləsiniz. Axtardığınız evləri rahatlıqla kanalımızda tapa biləsiniz. Bura evin qonaq otağıdır. Gördüyünüz kimi belə tam təmirli bir qonaq otağı var. Burda isə yerləşir evin mətbəxi. Baxın bura evin mətbəxidir. Mətbəxinin döşəməsi isti poldur, betondan ibarətdir, üzərinə qranit mərmər döşənilibdir. Burda isə yerləşir birinci mərtəbənin salonu zəli. İndi isə qalxaq evin ikinci mərtəbəsini təqdim edim. Evin yaxınlığında marketlərl yerləşir. Dəyərli izləyicilərimiz, hazırda evin ikinci mərtəbəsinin təhlizində belə bir təhlizə var. Burda yerləşir yataq otaqlarından biri. Tavanda fibur verilmiş, belə geniş bir yataq otağı var. Evin isidilməsi fond sistemidir. Burda isə yerləşir yataq otaqlarından ikincisi tavanı. Bu yataq otağının da tavanına fiquru yığılıbdı. Və sonra evin üçüncü yataq otağını təqdim edəcəm sizlərə. Bura evin sonuncu üçüncü yataq otağıdır. Və ikinci mərtəbənin salonunu təqdim edirəm. Evin ilkin qiyməti 79.000 manatdır deyilir. Ancaq real müştərilərimizə qiymətdə endirim olunacaq. Bu evlə əlaqə saxlamaq isteyenlər videonun aşağı sol küncündəki nömrə ilə əlaqə saxlaya bilərlər.